Salam müəllimlər, mən Aysun Abdullazadə. Bu gün icma əsaslı məktəbə qədər təhsil üzrə ilk ödənişsiz dərsimizə aid 10 dənə qəbula düşmüş sualların izahını verəcəm. Nəzər yetirək birinci sualımıza. İnsanların zəif tərəflərindən istifadə etməyi düzgün saymıram. İlk öncə onu qeyd edim ki, hər zaman cümlənin sonuna diqqət edin. Daha sonra variantlar. Bildiyiniz kimi icmada variantlar bu formada düşəcək və siz psixoloji səviyyənizi yoxladığı üçün ən dolğun, düzgün variantı seçməlisiniz. Tamamilə razıyam, razıyam, qismən razıyam, razı deyiləm və qətiyyən razı deyiləm. Təbii ki, burada söhbət nədən getdi? İnsanların zəif tərəflərindən istifadə etməyi düzgün saymıram. Bəli, biz etik davranış prinsipinə əsasən başqa insanların zəifliyindən faydalana bilmərik. Müəllim və yaxud da icma üzvü üçün humanist yanaşma ön planda olmalıdır. Ona görə tamamilə razıyam. Uğur üçün bəzən qaydaları pozmaq olar. Qətiyyən qayda pozmaq olmaz. Qaydalara əməl etmək etik bir məsuliyyətdir, hüquqi bir məsuliyyətdir və uğur üçün heç vaxt qayda pozuntusu əsaslandırılmamalıdır. Ona görə qətiyyən razı deyiləm. Ədalətsiz qazanc mənə rahatlıq gətirməz. Burada razıyam da var. Tamamilə razıyam da var. Cümləyə baxırsınız ki, daha dolğun cümlədə sadə bir cümlə deyil. Ədalət anlayışından danışır və ədalətsiz qazanc mənə rahatlıq gətirməz. Bəli, tamamilə razıyam. Çünki bizdə ədalət və vicdan əsas dəyərlərdən biridir və ədalətsiz qazanc da etik normalara zidd sayılır. Sonra dördüncü. İnsanları xarici görünüşünə görə qiymətləndirirəm. Biz insanları xaricinə görə yox, daxilinə görə qiymətləndirməliyik. Ona görə qətiyyən razı deyiləm. İnsanı biz davranışına, əməlinə, dəyərinə görə qiymətləndirməyi bacarmalıyıq. Pul insanın xarakterini dəyişir. Baxın, burada cavab nə olmalıdır? Pul insanın xarakterini dəyişir. Pul insanın, belə deyim, daxili xüsusiyyətlərini ön plana çıxarır. Ancaq xarakterin əsasını tək başına dəyişmir. Ona görə qismən razıyamı seçmək olar. Başqasının haqqını tapdalamaq mənə görə deyil. Bəli, tamamilə razıyam. Hüquqlara hörmət etmək, icma, pedaqoji fəaliyyətə hörmət etmək əsas şərtlərdən biri hesab olunur. İnsanların səhvlərini üzünə vurmağı xoşlayıram. Əsla belə bir anlayış olmamalıdır. Razı deyiləmi seçə bilərdim. Ancaq cümləyə baxıram ki, burada insanların üzünə qarşı səhv vurmamaqdan danışır və bəli, bu ona görə qətiyyən razı deyiləm. Biz çünki tərbiyəvi, etik yanaşmada məqsədimiz alçaltmaq olmamalıdır. Əslində inkişaf etdirmək olmalıdır. Dürüstlük hər vəziyyətdə qorunmalıdır. Bəli, dürüstlük peşəkar etikanın, ictimai etimadın əsas bir dayaq olmalıdır. Vicdanlı bir müəllim təbii ki, hər zaman dürüstlüyü qorumağı bacarmalıdır. Ona görə tamamilə razıyam. Mənə faydası varsa, bəzi şeyləri görməzlikdən gələrəm. Qətiyyən. O baxır, burada cümləyə baxıram ki, mənə faydası varsa, bəzi şeylər, bəlkə elə bir şey ki, uşağı şiddətli, uşağın məsələn qiymətində deyək ki, məsələn birinə yüksək qiymət vermə, birinə aşağı qiymət vermə və ya şəxsi maraq naminə qayda pozulur. Bu qəbul olunmazdır. Ona görə qətiyyən razı deyiləm. Başqasının uğurunu qısqanıram. Sadəcə normal bir sualdır, sadə bir sualdır. Ona görə razı deyiləmi yazmaq kifayət edir. Sağlam rəqabət və yaxud başqasının uğurunu qəbul etmək bizim peşə etikamız olmalıdır. Yəni biz burada başqasının uğurunu qısqanmaq əvəzinə öz üzərimizdə işləsək daha yaxşı olar. Bu qədər. Gördüyünüz kimi çox sadə suallardır, ancaq təbii ki, buna hazırlaşmaq lazımdır ki, indidən imtahanda çətinliyiniz olmasın. Göndərdiyim sualları mütləq analiz edin. Bunlar bu il, daha doğrusu keçən il düşmüş icma suallarıdır.